Neymiş lan burada? Hiç. İsterdim ki biraz dinleyelim. Yemek de yemedi. İştah kalıp ki yaşar. Onsuz da kim ne taptı yiyir bu evde. Kim de istedi elediği kimi. Beni günahlandırırsın. Hem şey, her şeyi de benim günahkarım. Her defa seni günahlandıran da hiç olmasa biraz rahatlayıram da. Bəs bunlar ne vaxt bitecek yalnız? İnanırsan yaşar. Bilmirəm. Hiç ben özüm de bilmirəm. Niye bu kadar çetin evvela kayıtma almasın? Ona görə ki, yaşadıklarımı da onu da bilmirəm. Asan deyil. Sən nə istəyirsən ki? İstəyirsən mən yalandan gülüm, danışam. Özümü elə göstərim ki, heç nə olmuyor. Hər şey yadımdan çıxıb, unutmuşam ha. Mən də elə bacarmıram yaşar. Doğrudur, doğrudur. Hər şey məndən başladı. Hər şey mən başladım. Ama elə bil ondan beraber hamının iç yüzü ortaya çıxdı. Bak bu kadar. Bir-birimizi tanıya tanıya yalanlarla necə yaşaya bilərdik? Bak məni düşündürən bu da olmaz. Başa düşmədim necə yani? Yani Kamran yine de bu evde sevili sevən er obraz oynayacaktı. Tahir, ağırlı, sözə qulaq asan biri kimi. Tural vecisiz biri kimi. Sevil, hayatta aldadılmış biri kimi. Sən, hikaye içinde. Mən, vicdansız yaşam içinde. Yani biz bunları bile bile necə xoşbaxt ola bilərdik. Ha? Ama yok. Biz indi her şeyi bilirik. Mənə elə gəlir ki, belki əvvəlkindən daha xoşbaxt olarıq. Bilmirəm Yaşar, belki de düz deyirsən. Ama herden insan yalanlara da inanmak istiyor. Elə düz deyiblər. Həqiqət acı olur. Elə acı olur ki yaşar. Mən keçmişdəki heç nəyi geri qaytarmaq istəmirəm. Mən yenidən bu aləmi qurmaq istəyirəm anlamaz. Mən sana söz verirəm, söz verirəm ki, əlimdən gələn eləyəcəm ki, mənim aləm ən yaxşısı olsun. Ən əsası bilirsən mi? Ən əsası səni geri qaytarmaq qalmaz. Səni geri qaytaracağım. Hə, qaqaşım, çatırsan. Отлично, gəl, gözləyirəm. Gəlir. Sən dur get, gəlsin, geçsin, gələrsən. Yaxşı, yaxşı. Hoş geldik. Necəsən? Yaxşı. Eləş. Nə istəyirsən? Çay, kofi? Ürəyin necə istəyir? Hərəkət elə. Öz evin kimi. Ehtiyac yoxdur, sağ ol. Əlavə sözə ehtiyac yoxdur. Necəsən? Neyinirsən? Gördüyün kimi.
Laf yaxşı. Neyse. Keçin məsələyə. Mən oturdum, fikirləşdim. Sən o təklifin barədə. Gördüm ki, qəşəng təklifdir. Bunu dəyərləndirmək olar. Mən sənin şəriklik təklifi qəbul edirəm. Krasavçik. Dolamsan məni. Yo, ciddiyim. Tural, zarafat yeridir. Mən də deyirəm, nə olub? Mən zarafat eləmirəm ki. Narahat olmasa, beşə gələcəm. Yaxşı? Aydılar, işə görə eləmirəm mən bunu. Doğrudan deyirəm də, yəni ciddi danışıram bu dəqiqə səndə. Hə, oldu. Bu dəqiqə. Sən mənə inanmırsan, hə? Təbii ki, yox. Niyə? Niyə, sən özün bilirsən. Dilara, bu zarafat olması mövzudur. Sən nə var? Sən hər şey onsuz da zarafata salırsan da. Dilara. Nəsə, başqa sözün yoxdursa, mən gedim. Dilara, bir dəqiqə gözlə də. Mən zarafat eləmirəm, tam ciddiyəm bir dəqiqə səndə. Hə, sən artıq mənim hislərimlə oynayırsan. Yemək elə fikrim zədim yoxdur. Bəs nədir? Mən fikirləşdim ki, ən düzgün seçim budur. Yaxşı, sənin qərarındır bu, yoxsa papa ilə Turalda dedi? Yox, onlar razı deyirlər. Mənim qərarım. Mən bilirdim, sən düzgün qərar verəcəksən. Baba inanmır hələ. Yox. Asıl qorxur. Qardaşın da. Əslində qalsın, papa elə Turalın fikrinə oturub durur da. Nə fikirləşirsən? Niyə belə hərəkət edirəm, onu fikirləşirlər, hə? Əslində, yəni deyirlər ki, kim kimə bu zamanında belə bir təklif edir? Mən başa düşə bilmirəm. Yəni, adamların hamısı pis olmalıdır. Mənə də əsəbləşdirən odur. Deyirəm, adam bizə jest edir də belə. Elə qorxurlar. Ay, brat, mən başa saldım axı. Atanla da danışdım, Turala da dedim. Mən öz həyatımı düz yaşamış oğlanım. Mən bilə-bilə ki, sizə atıblar. Nə bilim, heç. Özləri bilər. Hə, indiki zamanında heç kimsənə kim eləməzdi. Mən bilmirəm kim belə eləyərdi ya yox, ancaq mən eləyə bilmədim. Əsas odur ki, mən sənə inanıram. Sən yaxşı olansan, Tahir. Kaş atan gildi inanardı. Amma evi yox, vaxt gələcək onlar da inanacaq. Elədir, elədir. Şirkət var idi də səndə. Nə şirkət? Sənin advoda şirkət var? Yo, yoxdur. Doğrudan deyirsən, hə? Hə. Onda alınmayacaq. Heç bilmirəm mən nə deyim, Tural. Dilara, mən səni nəyəsə məcbur eləmirəm. Sadəcə içimdə olanı hiss edirdim sənə. Bəs necə oldu? Yəni, birdən-birə belə fikirləşirsən, birdən-birə yarandı. Birdən-birə olmadı, bilmirəm. Bəlkə də birdən-birə oldu, mən dəqiq bilmirəm. Bir şey deyə bilməyəcəm bu barədə. Bu necə olur? Yəni, sən axı heç vaxt sevgiyə inanan biri deyildin. İndi birdən-birə gəlib mənə evliliyi təklif edirsən. Fikirləşdim ki, mən nə vaxta kimi belə düzənsiz həyat sürəcəm. Əvvəl-axır mən həyatımı düzənə salmalıyam ya yox.
Deyirsən, yəni mən sənin həyatını düzənə salmaq üçün lazımam? Yox, yox, o mənə də demədim, səhv başa düşdüm. Səhv başa düşmədim, özün elə dedin. Bildim də, o mənə də demədim də. Yəni, mənim sənə xoşum gəlir. Xoşun gəlir, amma sevmirsən. Düzünü bilmək istəyirsən? Yox, sevmirəm. Amma mənə görə sevgi hər şey demək deyir. Sevgi ilə hər şeydir. Sevgi ən əsasdır. Bilmirəm, bəlkə düz deyirsən. Yox, Tural. Mən belə eləyə bilməyəcəm. Necə eləyə bilməyəcəksən? Yəni, sən mən sevmirsən. Sevmədiyin halda düzgün deyil. Mən ürəkdən daha çox ağılla hərəkət eləmək daha üstün tuturam. İndi belə deyirsən, ə? Bəs sevəndə nə olacaq? Nə sevəndə başa düşmərəm? Yəni ki, tutaq ki, mən sənə razılıq verdim. Biz evləndik. Amma sonra sən kimisə bəyəndin, sevdin, aşıq oldun. Bəs onun necə olacaq? Şirkət nəyə lazımdır ki? Necə nəyə lazımdır? Müqavilə imzalamaq üçün də. Bozu şirkət lazımdır. Hə, bəs nə? Bura mənim şirkətimdir axı. Mən indi səndən işçi müqaviləsi imzalaya bilmərəm axı. Başa düşmədin? Yox. Yəni, bax, qardaşım, biz şərik oluruq. Bunun üçün sənin də bir şirkətin olmalıdır, mənim də şirkətim olmalıdır. Və biz öz aramızda müqavilə bağlamalıyıq. Belə məni düzgün başa düş. Məndə kəlmə kəlmədir. Rusların bir sözü var, durujba, durujba, slujba, slujba. Yəni, dostluğumuz filan olar hamısı öz yerində. Amma iş baxımından gərək hər şey çox qolsun. Başa düşdüm. Başa düşdüm. Sən düz deyirsən. Bəs... Mən ona görə papanın yanına gəlmişdim ki, onun hazır şirkəti var da, elə onun şirkəti ilə bizim şirkət müqavilə bağlasın. Sən də gəlib oturasan burada. Papa da razı olmur da. Pistir də belə. Belə bir at, mən okeyəm, hər şey yolundadır. Yenə deyirəm, onsuz da təklifi verən mənəm. Ancaq sən razılaşırsansa, gərək düz işləyək. Yox, sən düz deyirsən. Mən sənlə razıyam. Amma mən belə şeylərdən çox başım çıxmır. Narahat olma. Qardaşın ölməyib ki. Hər şeydə səkinmə eləyəcəm. Çox sağ ol. Yaxşı, indi necə eləyək? Mən yenə danışmağa cəhd eləyərəm. Baba gəlmə. Bəs yaxşı, bunun başqa yolu yoxdur. Var əlbəttə. Nədir, mən özüm gedim eləyim də. Açıq mənim üçün fərqi yoxdur. İstəyirsən, ged özüm təzə bir şirkət aç. Elə eləyək. Onu necə açırlar? Mən sənə bu xaltırımın nömrəsini verərəm. Onunla danışarsan. Bu hər şey səni başa salar. Hə, lap yaxşı. Amma bu, biraz uzun olacaq. Ona görə mən təklif edirəm ki, papanın şirkəti ilə müqavilə bağlayaq. Yaxşı. Mən yenidən danışmağa çalışaram. Amma alınmasa da, ikinci variantı eləyərik də. Necə məsləhətdir? Çox sağ ol, Azər. Bu arada mənə azik deyə bilərsən. Hələ ki, belə yaxşıdır. Gələcəkdə baxaraq. Hər şey üçün çox sağ ol. Sən sağ ol ki, mənə davirəs edirsən. Görüşərik. Görüşərik.
Cevap ver de. Ne cevap vermemi istiyorsun? Deyirəm, birden kimisi sevdin. Onda necə olacaq? Narahat olma, ben bugünden sonra hiç kimi sevmeyeceğim. El darsan gelə bil ki, nakam sevgin olur. Yox, yox, ne dəxli var ki? Hələ də sualına cevap verməmsən. Bildim de Dilara, yani bu suala cevap vermem mənim üçün mənasızdır. Niye? Çünkü ben özümü tanıyıram da, ben bilirim ki, hiç kimi sevmeyeceğim. O sen fikirləşməyinlə deyil ki. İndi başqalarını bilmirəm də, mən də belədir. Nə fikirləşdin? Nə göz deyirsən? Anidən gəlib deyirsən ki, evlən mənlə. Nə deməyimi göz deyirsən? Yəni, düz deyirsən əslində. Bu işlər belə olmur da, Tural müəllim. Bildim de bildim. Başa düştüm Dilara. Ve sonunda niye beni deyirsin? Bir sen Dilara, ben... senin bana olan hislerimi bildim diye ona göre böyle rahat geldim dedim. Yoksa hiç bak, gelip bunu sana demezdim. Yani böyle demezdim de. Bilmiyorum Tural. Senin belə aniden karar vermeye mənə qəribə gəlir, beynim qarışdı. Ona göre heç bir söz deyə bilməyəcəm. Bildim, bildim. Başa düşdüm. İndi cevap vermeye məcburiyyətini deyorsun. Mən biraz vaxt ver. Ne kadar istəyirsən, buyur. Yani yox desən de bunu anlayışla qarşılayacağım, biləsən. Yaxşı, mən gedim. Hələlik. Hələlik. Dilara! Ay Dilara! Ha mama? Sen çöldeydin ki? Ha, el böyle düşmüştüm. Biz gizli gizli niye girip çıkırsan ki? Gizli niye olur ha mama? Aşağı düştüm geldim. Dilara! Ben gözlerime inanım yoksa sana? Görmedin necə girirsən içeri? Ay mama, yaxşı da, yenə başladım. Ay kız, ne soruşuram ki? Deyirəm, hara getmişdin? Mama, mən nə deyirəm ki? Deyirəm ki, aşağı düşdüm, qalxdım. Ne oldu burada? Heç nə, mama da yenə başlayıb. Öz ampulasındadır. Yaxşıdır da, gizlin gizlin gedin gəlin, sonra da deyin ki mama başlayıb. Ay mama, gizlin niye olur ki? Deyirəm ki aşağı düşdüm, qalxdım. Mama, deyir elə belə gedib da, niye düşürsən kızın üstüne? Neyse, ben gedirim öz otağımda. Uşaqdır mama. Uşaqdır, bunun üstüne düşürsən belə. Ay hikmet, deyirəm uşaqdır. Soruşuram ki, hara getdin gəldin? Mən onun anasıyam da, soruşmalı deyiləm. İndi demək istəmir də. Siz bacı qardaş niyə başa düşmürsünüz ki, mən anayam və sizin taliyinizdə daha rahatam. Ay mama, gözəl anam, biz səni yaxşı başa düşürük. Amma sən hər dəfə kiminsə həyatına müdaxil eləmə də. Yaxşı. Valideyn olarsınız, onu da görərəm, uşaqlarımızın həyatına müdaxilə edirsiniz ya yox.
olub yaşar. Yenə oğlunu fikirləşirsən. Yəqin ki, anlayışda qəbul edərsən. Düzdür, mənim üçün çox çətindir. Amma da yenə başqa çıxış yolum yoxdur. Amma söhbət oğlumdan da öyle. Bütün bu olanlar, hərdən fikirləşirəm ki, deyəsən, mən heç vaxt rahatçılıq tapmayacaq. Mən sənin yanımda zorla saxlamıram, Yaşar. Yox, mən elə demədim, olmaz. Mən həyatımı sənsiz, aləmsiz təsəvvür edə bilmərəm. Bəs problem nədir? Az şey yaşamadıq. Mən özüm səhv deyildim. Amma indi görürəm ki, hər şey çətindir. Hər şey çətindir mənim üçün. Bilirsən, Yaşar. Mama, papa. Yəni, nə olub? Nə olub, qızım? Tahir yoxdur. Necə yəni yoxdur? Yoxdur da yoxdur, hər yerə baxmışam, yoxdur. Bu nətər çıxıb gedib biz görməmişik. Amma sən bilirdin? Yox. Zəng eləmsən? Hə, zəng vurdum, açmadı. Açmadı? Zəng elə, Yaşar. Yəni. Mənim də telefonumu götürmür. Görəsən, nara gedib bu uşaq? Nara gedəcək? 100% həmin qız gilə gedib də. Bayaq qızın yanından gəldi də. Elə demədi, Tural. Ha, nə olsun ki? Yenə beyninə vuruq, gedib dura. Tahir, niyə belə edir axı? Neyə bəs? Neyəcək? Hazırlaşım, gedim ora mən. Hara gedəcəksən? Qız gilə. Sən əminsən oradadır. Başqa harada ola bilər, almaz. Nə qədər gec döyür, gedim. Hoqqa çıxartmamışdır, özümü saldım. Peki, Turala deyəsən? Lazım deyil. Onlar görüşəndə mübahisə eləyirlər. Düz deyirsən. Özüm gedərəm. Özün getsən, yaxşıdır. Olar hazır mənim. Nə dedin? Olar azıq. İndi olar. Nə oldu, nə deyir? Hər şey qaydasındadır. Nə istəyir? Şərik olmağa razıdır. Gözəl, gözəl. Gözəl deyə gözəl olmağına. Amma bir əmması var. Nədir ki, əmması? Bu ailənin içinə girməyə bu bəs eləmir də, mənə başqa bir şeylər lazımdır. Bu çox zəifdir, yəni. Nə mənada ailənin içinə girmək? Ailə ilə daha sıx münasibətdə, ay mənim dünya görüşsüz qardaşım, daha sıx münasibət yaratmaq lazımdır. Başa düşdün indi? Tahirin əlinə eləmək olmaz. Amma son variant da elə olacaq. Necə olacaq ki? Görsəm ki, razı olmurlar, onda Tahirinə razılaşacaq. Başa düşdüm. Tahirin əli ilə ailəyə yaxın olmaq istəyirsən. Biraz gözləyəcəm, razı olmasalar, Tahirə deyəcəm, geçsin şirkət açsın, gəlsin, o şirkətlə müqavilə bağlayaq. Hər şey hələ ki, plan üzrə gedir. Əsas odur ki, axırı mən istəyən kimi olsun, əsas odur. Olsun, olsun olmağına, amma
Mən burada özümü çox belə faydasız hiss edirəm, amma biləsən. Niyə? Niyə mənim Scarface qardaşım? Yəni özün plan qurursan, özün icra edirsən. Mən nə edirəm ki burada, nə iş görürəm? Sənin vaxtın gələcək. Sən hələ mənə çox kömək eləyəcəksən. Səbrin olsun da biraz. Paterpi. Paterpi. Olsun. Yaşar, qurban olum üstündə çox getmə. Yaxşı olmaz, yaxşı, narahat olma. Eləmişsən, yaxşı, yaxşı olmaz deyirsən, amma sonra gedib öz bildiyini eləyirsən. Yaxşı deyirəm də. Harı görürsün? Heç. Nə ol, beni niyə yığışmışsınız bura? Sən keç otağa gəl, gəl görüm. Abi, nə gizlədirsə bir deyin görüm də. Heç kim heç nə gizlətmir. Tahir yoxdur evdə. Necə yoxdur? Yoxdur da çıxıb gedib evdən. Yenə gəl qızın yanına. Hara gezer? Hara gezer? Başka hara gezer? Ne mende ne fikirleşene? Sen keç görme eve. Keç. Yok. Ben gidip aktarmıyorum oradan. Sen narahat olma Giran. Narahatam da Ayfa. Narahatam. Oğlumun elediği her harekete göre ben narahatam. Sen neye göre narahat sanki? Atan gedir de. Ben de gelirim de. Ne olup ne problem var ki? Sen gitmeyin neye lazımdı? Atan giden yerde. Özü başa düşmedim. Sən niyə belə ələyəyəğə düşürsən? Başa düşmədim, bu nə danışıqdır? Ələyəyəğə zat nə deyək? Düz deyirəm də. Atan gedirsən, nəyə gedirsən? Də bəstirin, də bəstirin, bəstirin. Bu bahisə yeridir indi. Onu mənə demə. Onu mənə demə. Arvadva denə. Gedirsən, gəl, gəl gedir. Mama, sən niyə belə düşürsən Turalın üstünə? İnşallah ki, mən fikirləşdiyim deyil. Sən nə fikirləşmirsən? Mama. Mama. Gəl mənim maşınımda. Oho. Haradaydın ha? Başa düşmədim. Zəhrimar başa düşmədim. Deyirəm, haradaydın? Başın qaçıb adiyəsən sən. Buna sonra sual verirsən mənə. Valla sualıma cavab ver. Deyirəm, haradaydın? Oğlum. Haradan gəlsin? Buna sorğu sual deyə tutmuşsun məni? Evdən çıxıb getmirsən, heç kimədə bir kəlmə söz deməmsən. Bu da təzə çıxdı. Hə? Siz gedəndə mənə deyirsiniz? Yəni bizim başımız yerindədir, sənin başın yerindədir. Nə deyirsən, nə sən? Eşitmirsən, nə deyirəm? Yaxşı görəm, elə bir dənə bu qalmışdır. Mən görəm. Elə bizə də bu qalıb. Nə istəyirsiniz məndən? Oğlum, sakit halda səndən soruşuram. Hara getmişdin? Bax, baba. Mən də səndən sakit halda soruşuram. Bu nə sualı verirsən mənə? Nə fikirləşim deyirsən bunu? Mələk ilə getmişdi. Nə mələk? Mələk üzündə. Amma mələk ilə zada getməmişəm. Getsəm deyərəm ki, getmişəm də. Dəqiq. İşə kesmişik də. Yalan deyir də. Eşdirsən məni. Düzün də görüm, hara getmişdin. Tural, bax, mənim beynimlə oynayırsan, ha sən? Tural, sakitləş. Oğlum. Oğlum. Mən aldatmırsan ki, babam. Baba, getsən, deyərəm ki, getmişəm. Heç kimdən qorxmadan, çəkinmədən. Yaxşı? Yaxşı. Gəl, gəl keçəm, gəl.
Hakikaten ne eləyir de ha? Görmüşsən yalan deyir bu. Deyir ki oradan gelmirəm de. Ne var ey burada? Ne vaxtdan sen onun sözünü inanan olmuşsan ey? Kim yürürsün? Mələyi yürüm. Götürmüş. 100% bak 100% oradan gelir. Allah bir nasıl olup yine. Nasıl gelir ki lan? Niye eləmir ey? Niye eləmir? İki dəfə kızı kaçırdı. Bayağı gün orta gedib kızın kapısını dağıdır orada. Niye eləmir ey? Bu adamın başı gedib də. Yaxşı da coşma. Coşma. Neyse Ayfa ben narahatam. Ben çıxıp gedib baxım dənə ürəyim partlayacaq yoksa. Ben de gəlim də gedim. Yok sen kal bu debilə nəzarət elə. Yaxşı? Tahir, bura gel oğlum. Hardan gelirsin? İşe keçdiydi Allah. Ne olur babala? Ne istiyorsunuz benden? Oğlum, narahat oluram da. Zehlerime de cevap vermirsen. Niye narahat olursan ay mama? Ha? Niye korkursan? Uşağam mı? Ne dəxli var oğlum? Adam ister istemez narahat olur da. Yaxşı mama yaxşı. Başa düştüm seni. Narahat olmayın. Korktuğunuz şey olmayın. Meleğin evine yetmemişim. Dəqiq Tahir. Ya avladıram sizi. Ne dedim ben? Niye hırslanır seni? Hırslandırma onda. Yaxşı oğlum yaxşı. Hırslanma. Besara gitmiştim. Mənim yəqin ki, getdiyim yeri dememek için bir şansım var da, hə? Var. Ama sən gecənin vaxtı heç yeri getmirdin. Gecənin bir vaxtı heç yana gedməməyim. Bu demək deyil ki, mən bütün gün evde yıxılıb qalmalıyam. Turalanı. Deyirəm Turalanı. Tural şey getdi. İşi var idi. Turaldan da soruşun da hara getdiyini. Niye soruşmursunuz? Ha? Mələyin yanına getdi. Ne mələyə? Deyirəm ki işte problem vardı getdi onun dalınca. Doğrudan. Sən gedərdin de elə. Ya, sən nə danışdın? Bu nə danışıqdı məndən danışdı? Nə danışıqdı? İnanmırsan sən mənə? İnanıram, inanmıram. O qalsın bir qırağa. Ama bildiğim bir şey var ki, Tural axır vaxtlar çox düşüb ortalığa. Ya, yaxşı, yaxşı, yaxşı. Boş boş danışma. Sən görün rahatdır da. Ha, məncə də. Məncə də. No. Səhərdən sıçan pişik kimi qaçırsan məndən. Yo, nə qaçmaq? Elə bir şey var da. Gəl otağına girirsən, çıxmırsan. Çıxanda qaçıb girirsən otağa. Heç nə elə şey yoxdur, sənə elə gəlir. Yoxdur, lap yaxşı. Otur, söhbət edək. Buyur, işitirəm. İndi de görüm ne olub. Ne deyirsən? Dilara, bəs də. Deyəndə ne olub, ne deyirsən? Sən çox yaxşı bilirsən mən ne deyirəm. Doğrudan bilmirəm. Hara getmişdin? Ne olub, ikinci mama oldun sən də. Dedim axı bayaqlar, aşağı düşmüşdüm. Yaxşı, günorta bildik ki, ürəyin sıxar.
düşmüşsün. Bəs indi? Elə belə düşmüşəm. Dəqiq? Hə. Narahat olma, nəsə olsaydı deyərdim. Bax da, gözüm üstündədir, biləsən. Yaxşı. Bildim, başa düşdüm. İndi icazə versən gedim. Yaxşı, get. Yenə nə olub Turalım? Mənə yaxşısan? Yaxşıyam. Telefonuma cavab vermədin, mən də narahat qaldım, ona görə gəldim. Niyə cavab vermək? Gün orta boyu da söhbət danışdıq səndən. Başa düşdüm də. Tahir evə gec gəldi, mən də sənə yığdım, sən də götürmədin, ona görə narahat qaldım, gəldim. Yox, heç kəs gəlməyib bura. Nap yaxşı. Sözün qutarsa gedə bilərsən. Niyə mənlə köbut danışırsan ki? Tural, sənlə mən necə danışmalıyam? Gün orta boyu da söhbət danışdıq. Necə danışım sənlə mən, başa düşə bilmirəm. Mələk. Mənim narahatçılığımı başa düşürsən də, yəqin ki. Başa düşürəm, neyim indi mən yəni? Evindən çıxım? Yox. Getməyə bir ehtiyac yoxdur. Onda sənin də nəsə olan kimi bura gəlməyə bir ehtiyac yoxdur. Başa düşdüm. Nəysə. Geç, get istəyirsən. Hə, yaxşı, yaxşı, bildim. Gəl, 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 gəl. Gəl, anasın. Kimdən danışırdın? Turalım. Deməli, işə getməyib, hə? Yalan deyirdin bayaq. Açılı, hə? Narahat qaldıq. Getdi mələkinə, dedim ki, getsin, bir baxsın. Birdən Tahir bizi anladar. Narahat qaldıq, yoxsa narahat qaldı? Başa düşmədi, bu nə sualdır? Elə normal sualdır. Amma sən nə demək istəyirsən? Yaşar, biz hamımız düşmüşük Tahirin üstünə, amma deyəsən, məsələ heç elə deyil. Tahir düz deyir. Tural nəsə axır vaxtlar o qızın evinə çox gedib gəlir. O neynəsi? Yetim qızdır, də narahat qalır axı. Turalın narahatlığı o qıza qalıb, hə? Amma nə demək istəyirsən sən? Bir rahat dey görüm sözümü. Yaşar deyirəm də. Dayı, bundan artıq nə deməliyəm ki? Turalın o qızın yanına gedib gəlməyi mən çox narahat eləyir. Eləməsin, eləməsin əzizim. Tural, sən fikirləşdiyini eləyəcək sonuncu adam. Sən də Turalın yanını heç yerə vermə. Nə dəxli var, ey? Dəxli çoxdur. Lap belə çoxdur. Bu məsələ bilirsən, mən necə narahat eləməyə başlayayım. Ona görə sabahlar Turalla danışacaq. Lazımdır. Lazımdır. Lap belə yaxşı lazımdır. Nəysə, mən gedim yatım. Gecəndə xeyrə qalsın.
Yatırdın? Yox. Gələ bilərəm. Gəl də gəl seni, gəl. Qaqaş, yaxşısan sən? Yox, Sevil, yaxşı deyiləm. Görmürsən, hamı düşür mənim üstümə? İşte, narahatıq da sənə görə, ona görə. Bu Turala nə olub, Turala? Nə əl qatıb özünə? Onu başa sala bilərsən mənə? Çünki Tural istəmir ki, sən yenə səhv eləyəsin. Yaxşı görəsən, Allah. Səhv eləyə. Sən nəsə demək istəyirsən? Hə, demək istəyirəm, Sevil. Demək istəyirəm. Turalın mələyə qarşı istəri var. Nə? Nə boş-boş danışırsan sən? Mən boş-boş danışıram. Hə, sən. Mənə sənin nişanın olub, ey. Tural haqqında sən belə şeylər incə fikirləşə bilərsən. Nə bilim. Tək mən səhv olum. Hə, sən səhvsən. Ümumiyyətlə, ağlından çıxarır bu fikir. Dəlisən sən. Turaldan söhbət gedirik, qardaşından. Adicə, hikmət. Eşitdi ki, mənə hissləri var. Bilsən, silmişdi həyatından hikməti. Yəni, belə bir insan, sənin qardaşın sənə necə belə bir şey eləyə bilər? Aa. Onda niyə hər dəfə gedir onun yanına? Ay, Tahir, qurban olum. Qızdır da, indi birdən nəyəsə ehtiyacı olar, nəsə olar, tək qalıb, kömək eləməyə çalışır da. Yəni, bu adamın ürəyi yumuşaqdır, neynəsin? Tanımırsan Turalı. Qaqış, bu fikri də ağlından çıxardı. Yatmısan, hə? Yox, yox, nə yatma. Bu nədir? Bax gör, o tırlardan hansı Turalın, hansı hikmətindir. Bu olar da yəqin Tural gözündürür. Yəni, dəqiq bilmirəm, amma bu hikmətindir 100%. Aha. Bu hikmətindirsə, bu da Tural gözündür olar da. Bu? Aha. Dəqiq? Dəqiq, hə. Lan, yaxşı. Nə ol, nə məsələdir? Bir dənə planım var. Bu yaxında biləcəksən. Nə plan? Sənin də səbrin yoxdur. Patirpi də, brad, patirpi. Xaraşı. Səni gözləyirəm. Niyə, nəsə olub? Yox, yaşın olmuyor. Sözdə adam oxşuysan, de görüm. Yaxşı deyirəm. Artıq bu evdə hamı eyni şey fikirləşməyə başlayıb. Anan da bəyək dedi, Tahir də deyir. Mənim yadıma da mətanət deyən sözlər düşür. Başa düşdüm. Əgər elə şey varsa, mən... Papa, Dilara'ya evlənmə təklif edərdim. Nə? Hə. Ona görə də rahatım. Mən onsuz da rahat idim. Sən də o fikirdə olanlar da
rahat oldu. Yaxşı. Onda gedim ben bunu almaza deyim. Yox. Sabah özüm deyəcəm hamıya. Ha, nə olur? Bak belə şey. İndi gəyib rahat yata bilərsin. Ben onsuz da dedim, daha rahat. İnandım. Yo, bu kız bizden ne sekizdedir. Başladın yine. Başlamadı mı? Görmürəm, üzünde güller açır. Yeni mi ağlayayım? Düz deyirdim ama neynəsin, ağlasın da. Ben demirəm, ağlasın. Ama deyirəm ki, ne sekizdedir bizden. Başladı da yine, səhər səhər. Nəsən, mənə bax, sən gedəcəksən bu gün işə. Hə, gedəcəm. Onu küsməyi bir günlük elə. Alo. Dilara, sabahın xeyir. Salam, sabahın xeyir. Necəsən? Yaxşı, sağ ol. Sən necəsən? Mən də yaxşıyam. Klas, sən bilirsən niyə narahat edirəm? Bax, sonra yenə küsəsən, dedim əvvəlcədən deyim, biləsən. Mən bugün işə gələ bilməyəcəm. Ona görə, yəni, sən də gəlmə. Yaxşı? Yaxşı. Her şey qaydasındadır. Ha, narahat olma. Yaxşı. Ne deyir? Heç ne deyir, bugün işe gelmeyeceğim. Belki sen de gelme. Yaxşı, ben özüm danışarım. Turan, buradasan. Neyinirsən? Heç evdə. Gəl də, süfrə hazırdır. Yaxşı. Sən doğrudan yaxşısan. Ha, nə olur ki? Neçə gündür gözümə yaxşı dəymirsən. Narahat olma, hər şey yaxşıdır. Bax, Tural, sən biraz qapalı insansan. Yəni, nəsə yaşayanda, bir dərdin sərin olanda gəlib insanla bölüşmürsən. Amma bacım buradadır da. Nə lazım olsa gəlib mənlə bölüşə bilərsən, yaxşı? Hı-hı.
Yaxşı. Gəlib səndən bölüşərəm ki, ölkəyə yayarsın. Dediyi sözə bax da. Yaxşı, yaxşı, zarafı deyiləm. Narahat olma, bir şey olsa birinci sənə demərəm. Doluyub emən bəsdi də. Gəl, gəl. Yaxşı, gedin, gəlim. Gedin, sözümü alacaqsınız hamıza. Gedin. Yaxşı. İndi sən mənə hər şeyi deyəcəksən. Başa düşdü. Mama, nə oldu ya sənə birdən-birə? Mən sən üçün uşaq zat deyiləm, ha. O günləri ki, sən aşağı düşdün, qalxdın, ha. Ondan sonra sən dəyişdin. Denən mənə. Dəhşət sənə, mama. Ofuldama, mama zat bilmirəm. Danış tez elə. Yaxşı, baxma elə, deyirəm. Amma bir şərtim var. Hikmətə heç nə deməyəcəksən. Ay, qız denən ürəyim sıxıldı. Yaxşı, amma deyirəm. Düz deyə nə vaxtsa hikmət biləcək, amma istəmirəm ki, indi sən deyəsən. Deyirəm, tez elə. Dünən Tural gəlmişdi, ondan görüşdüm. Aha, nə dedi? Evlənmə təklif elədi. Nə? Tural, sən bizə nəsə söz deyirdin. Nə söz? Ha. Bir şey var, onu deyəcəkdim. Nə maraqlı. Mənim sözüm var. Səndən sonra mən deyərəm. İhtiyac yoxdur. Birinci səndir, sonra mən deyərəm. Yoxdur, yox. Böyük səndə, birinci səndə. Sən nə vaxtdan böyük qanan olmuşsan ki? Yəni, nə oldu, ey səhər-səhər sizə? Başlamayın. Tahir, de bana, de. De görək nə deyirsən, de. Neysə, baba, yaxşı. Dəsən səndə, sənə görə deyərəm. Dünən mən gedmişdim axı. Siz də hamınız özünüzdən senari uydurdunuz. Neysə də. Məsləndən başqa yerə gedmişdim. Aftasonunun yeni sahibi Azərlə görüşməyə. Azərlə görüşdüm, danışdım və belə bir qərara gəldim. Fikirləşdim ki, sizin rədd elədiyiniz şəriliyi özüm qəbul edeyim.